Salam, mən Qəzənfər Kərimov, HR MBA 6-nın məzunuyam. Mənim HR MBA proqramından, HR Option tərəfindən öyrəndiyim ən böyük dəyər mənim vəzifəmin dəyişilməsi ilə əlaqədardır. Proqrama başlamazdan öncə mən tamamilə başqa bir sahədə çalışırdım, hal-hazırda isə tamamilə başqa sahədə çalışıram. Buna birbaşa səbəbkar elə sırf HR Option tərəfindən mənə öyrədilən proqramdır və nəticədə də mənim öz sahəm və mənim istədiyim sahə təlim inkişafı ilə yələnmişəm. Bu baxımdan da HR MBA proqramına, HR Option-a öz təşəkkürümü bildirirəm.